Milli Şuranın üzvü Gültəkin Hacıbəyli sosial şəbəkə üzərindən belə bir status paylaşmışdı. Dünən saat 18:51-də mobil telefonuma özünü Fuad Muradov kimi təqdim edən şəxs zəng vurdu və Əli Kərimlini ölümlə təhdid etdi. Dedi ki, 2 noyabr mitinginə çıxacaq halda Əli Kərimlini ən ağır formada cəzalandıracaqlar. İlham Əliyevi müdafiə etmək üçün hər şeyə gedəcəklər. Bu, açıq-aşkar ölümlə təhdid cinayətidir və Azərbaycan Respublikası Cinayət Məcəlləsində bu əmələ görə ağır cəza nəzərdə tutulur. Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng vurub xəbər vermişəm. Zəng açıq nömrədən edildiyi, xüsusilə də mənim mobil telefonumun dinlənildiyini və danışıqlarımın yazıldığını artıq bütün dünya bildiyi üçün hüquq mühafizə orqanları müxalifət liderini ölümlə təhdid edən şəxsi dərhal yaxalamalı və cinayət məsuliyyətinə cəlb etməlidirlər. Əks halda bu cinayətin birbaşa hakimiyyətin sifari hökmü olmasına və məhz buna görə də təhdidçinin himayə olmasına şübhə yeri qalmayacaq. Deməli, Gültəkin Hacıbəylinin nə qədər yalançı siyasət gəlini olduğunu artıq təkcə qaynanası yox, elə mən də yaxşı bildiyimdən bu faktı yoxladım. İstərdim ki, siz də əmin olasınız. Məsələnin mahiyyəti budur. Gəlin qulaq asaq, Fuad nə deyir və necə deyir? Alo. Alo. Gültəkin xanım, salam. Salam. Sizi narahat edən Fuad Muradovdur, Milli Fədalər Hərəkatından. Buyurun. Deməli, Gültəkin xanım, mən Əli Kərimliyə də zəng elədi, mənim telefonum adı bu elədi. Xahiş edirəm sizdən ki, siz Azərbaycan qadınısınız və sizə böyük hörmətlə yanaşıram. Siyasi baxışınızdan asılı olmayaraq. Sadəcə ona bir kəlmə deyəsiniz ki, aynı kişiləri qanunsuz çağırış etdiyi halda biz də Milli Fədalər Hərəkatına qanunsuz çağırış edib onun adekvat cavabını verəcəyik. Və Əli Kərimliyə görə həbsə gedən gənclər, biz də İlham Əliyevə görə həbsə gedəcəyik. Yəni, qanun hər birimiz üçün alidir, hər birimiz üçün şah olmalıdır. Yəni, bunu nəzərə almağını xahiş edirəm ondan və bunu sözümü çatdırarsınız, zəhmət olmasa. Sağ olun. Yaxşı, Gültəkin xanım. Göründüyü kimi, heç kim heç kimi ölümlə təhdid etmir. Fuad Muradov adlı bir vətəndaş məntiqlə izah edir ki, siz öz məqsədinizə qanunu pozaraq gedəcəksinizsə, biz də öz məqsədimizə sizin yolla gedəcəyik. Özü də demir, buradakı polis sizin aksiyanı dağıdacaq, bizə isə imkan verəcək. Xeyr, adam bilir ki, onun da keçirdiyi və yaxud keçirmək istədiyi aksiya qanunsuzdur. Deməli, onu da eyni aqibət gözləyir.